həftələr, aylar yox oldu. Fəzli, hümmətli Fəzli Əliyaroğlu. Atasına belə, həm ataya belə bir sual vermək istəyirəm. Oğlunuz hansı ayın, hansı günündə doğulubdu? Fikrimdən çıxıb. Necə? Fikrimdən çıxıb deyirəm. Yani. Oy Allah sən saxla. Valla başım elə dondu ki, hər şey yadımdan çıxdı. Bəlkə siz bilirsiniz. Aprel ayının üçü. Aprelin üçü, bəli. Nə yaxşı yadınıza düşdü. Mən təşəkkür edirəm sizə. Mən nətə dondurmadın ki, mən də başımda necə bir şey qalıydı. Mən dondurduğum, bəlkə deyəsiniz, kim idi o bir dəfə əfsanə etiraflarını eləyəndən sonra demişdi ki, mən nəsə ora getdim, özümü pis hiss edirdim, bir dərman içdim, mənə bir dərman verdilər, dərmandan sonra bütün etiraflarımı elədim. Sizə nəsə verməmişəm. Allah sizə kömək olsun, ay Əliyar bəy. Sizi o qədər çox sevirdim ki, mən. Nə oldu, indi düşmən olduq? Mənimlə niyə düşmən olasan ki? Əziz qardaşım, mən sənə xəbəri verəcəm, çıxıb gedəcəksən. Mən sadəcə olaraq uşaqlarınız üçün, düz deyək, sizi qınamıram. Allah nankor övladın üzün qar eləsin. Üzün qar eləsin, bəli. Allah nankor övladı valideynə əzab, əziyyət, əməyini heç edən övladları, ya Rəbbim, çıxardı o ailələrin qarşısından, çıxardı onların həyatından. Amma... Mən nə eləmişəm, səhv uşaqlarım üçün eləmişəm, onların yaşaması üçün eləmişəm. Onları qabağa çəkməyə əlləşmişəm, hamısını, hamısını. Əziyyət çəkmişəm, oxutmuşam, hərbiyə qoymuşam. Mən Azərbaycanda hərbidən gözəl heç nə bilmirəm. Təmiz, narkotikdən uzaq, siqaretdən uzaq, axmaq işlərdən uzaq. Bu arada həmkarım İntiqam Valioğlu da studiyamızda dardı. Elə deyil, Fəzlini inanardın ki, bir narkotik istifadəçisinin qurbanı olar. İnanmazdım ama farklı inandı. Hele bir adamlar. Sen Fəzlini ele çıkartmıştın evinden. Hayır. Tertemiz çıkartmıştım. Yok, tertemiz çıkartmış. Demeli sizde o taraftan günah yoktu. Çevre ve mühür. Yukarıdan başlayayım. Hardan başlayayım Lale? Mənə de, mən başlayayım. Götür mikrofonu. Siz nə desəniz? Önce Fəzli ilə o Tatiana'nın sən də görmədiyin bir şəkildən başlayayım məncə. Qucaqlayıb göy bir qurtqa. Görməmsən o şəkli. Mən göstərirəm, bax. Ha? Hara gözləyir, görən hara gedir. Yazıq Fəzlini, hara aparırdın sən onu da? Vallahi heç Fəzli yazıq oxşamır o şəkildə. O şəkildə çox yazıq vicdansız oxşamır. Necə? Nə dediniz? Elə o özümlə qoşulu çıxıb gedib yağın ki, o yazıq vicdansız oxşamır. Lalə. Gəl. Gəl, gəl, gəl yazıq qadın, gəl. Axırın səbəb bizə zəng eləyən yerdə, onlar qaçıb gedən vaxtları. Axırın səbəb bizə eləyən yerlərdir. Həmən yerlərdir. Evə gəl. Bəlkə bura gəlirlər, daha nəzə axırın. Yazıq Fəz, bədbəxt Fəz. Nə biləydi ki? Oğlumu evləndirim, pis yollardan çəkiləcək. Oğlumu evləndirim, düz olacaq.
kızımı evlendirim bile. İmumiyyətlə, mən bu cür evliliklerin tərəfdarı deyilim. Bir yerdə sevgi, məhəbbət, anlayış, hörmət, qarşılıqlı anlaşma yoxdursa, düzələcək deyə bir şey də yoxdur. Qoy, cəmaat nə deyəcək, el nə deyəcək, nə deyəcək? Nə deyirsə cəhənnəmə desin. Bədbəxt etməyin qızınızı. Mən xüsusən də qızları düşünürəm. Nənəm demiş, həmişə deyirəm. Oğlanın töhmətindən heç nə olmaz. Əsas qızdır. Qızlarınızı qoruyacaqsınız. Şəxsən mən öz... Mənim qızım yoxdur, amma oğlanlarım var. Amma əgər bilsəm ki, mənim oğlum bir qızı bədbəxt eləyəcək, mən oğlumu yox, o qızı seçərəm, onun bədbəxtliyinin qarşısını alaram. Çünki sonuçta mən qadınam. Oğlumun bəlkə də xoşbəxt, inanmayacaqsınız bu sözə, amma mən deyirəm, biləsiniz. Bəlkə də öz oğlumun xoşbəxtçiliyi və rahatçılığından daha çox gətirdiyim, evimə gətirdiyim qadının rahatçılığını düşünürəm. Bir kızı elçi gelmiştiler. Oğlanın anası bibisinden o yan bu yan hamısından gelmişti ama kızı halbete çekip dedi ki kızım ben seni çok sevirim, çok isterdim benim gelinim olasan ama benim oğlum sana layık değil, seni bedbaht edebilir. Yani ben böyle analar görmüş ama halbuki siz demişken o deyir oğlum, qızalım düzəlsin, nə bilim, bunu evləndirin, düzəlsin. İnsan xüsusiyyəti düzəlmir, ha. Nə heç bir xəstəliyi müalicə eləmir, nə zərərli vərdişi narkotikanı ayılmır, heç nəyi düzəltmir. Bunu bir dəfəli bilməlidirlər ki, problemi həll eləmək üçün, nə bilim, narkomaniya, qumarbazlıq evləndirməklə, tayda siz o xəstəliyi daha da ağırlaşdırmış olacaqsınız. Böyük bir faciədir. Hər iki tərəf yetkin insanlardır. Ona görə hər, yəni qadına... Hər şeyə çarə var. Amma anlaşma yoxdursa, qarşılıqlı sevgi, anlayış, fədakarlıq. Bir kişi bir qadın üçün fədakarlıq etməlidir. O da sevgi ilə mümkündür. Başqa cür mümkün deyil. Bəli. Dəlicəsinə sevgi ilə... Fədakarlıq mümkündür. Şəxsən mən öz həyatımda fədakarlıqların olduğunu görürəm. Vallahi yəni, bu qədər uzaqda qalmaq, şey etmək, bunlar asan məsələlər deyil. Yəni, kənardan hər şey Instagramdakı şəkillərdən ibarət deyil, dostlar. Nə də burada efirdən danışdıqlarımız deyil. Ona görə, hörmətli Əliyar bəy, siz Laləni də bədbəxt etdiniz. Siz? Laləni də bədbəxt edir. Əgər o bilibsə ki, oğlun bir yolun yolçusudur, onu bu qızı alıbsa da, onu da bədbəxt etmiş olar. Yox, əgər oğlu sonradan gedib ona qoşar. Nə bilə bilərdik ki, bunu axır belə olacaq, nə olacaq? Biz onun gələcəyini nə görə bilərdik? Əzizim, Tatiana sizə zəng eləyib, fəzli ilə qol boyun olanda niyə Laləni də orada ona göstərirdiniz? Yazıq deyildi, o qızı niyə sındırırdınız, ay Əliyar kişi? Demək istədiyim. Ay Xoşqadam xanım, biz gəlinimizi sındırmamışıq. Nədir, nədir ki, ayda 300 manat pul göndərirdi? Qızım, niyə yalan danışırsan? Danış da, görmüsən də dəfələrlə Tatiana ilə... Bəli, görmüşəm, şəkli görmüşəm. Şəkil yox, canlı bağlı, görüntülü danışırsan. İndi... Qızım, biz onların hamısını çıxartmışıq, bir-bir onu göstərə bilər, yalana ehtiyac yoxdur. Bak, görürsün, burada da düz danışır. O neynəsin, qaynatasının qarşısında. Yaxşı siz alma, o neynəsin, o neynəsin, onda da gəlməsin, heç nə də istəməsin. Uşaqlarıma görə sığındım, oturdum. Uşaqlar? Keyfəcə düzələr, bəli. Uşaqlarıma görə sığındım, oturdum. Ailəsi dağılmaq istəməyib. Bəli, ailəm dağılmaq atandı, ailənin arxasında durmaq çətindir. Nə qədər qadınlar var, ailə dağılmasın deyə özlərini bədbəxt edirlər. Ay, mənim gözəl balam. Neynəsin, ay Xoşqadam xanım. Bax, tutaq ki, bu uşağını da götürdü, çıxdı. Bu necə dolandıracaq özünü? Niyə ailə, həyat yoldaşı, arvad sözünü deməyin, kəniz deyin, qaravaş deyin, qulluqçu deyin. Yəni, bir insan öz həyat yoldaşını bir başqa qadınla qəbul edir evində, o demək nökərçilik edir də. Lalə, mənə bugün hər şey doğrudan. Çünki indi Fəzli ilə bağlı xəbər verirəm. Mənə denən görüm, atası ilə Fəzlinin davalarının cəzasını kim çəkirdi?
Necə yani? Səni mi gəlib hirsini sənin mi üstünə tökürdü Fəzli? Səni mi döyürdü? Aramızda elə böyük problem olmuyor valla. Yalan deyəmərəm. Yani özü burada olduğu müddətdə. Yani orada olanda bəli dalaşmışam. Atası ilə bağlı, Əliyar kişi ilə bağlı. Ama düzgün denir. Bəli. Mən yenə deyirəm. Artıq hər şey əlimizdədir deyə. Bəli, bəli. Hər şeyi bilirəm. Sualları da elə belə vermirəm. Verdiyim sualın arxasında cavab var. Mən bilirəm o cavab nədir. Cavab sadəcə sən istədiyin kimi verə bilərsən. Atası ilə bağlı sizə nə deyirdi? Atası ilə bağlı telefonda, yəni 10 sal verməsində. Bax, bu evin sənədi məsələsi elə görür. Valla, bax, bu evin sənədindən heç mən özüm indi birinci dəfə də eşitirəm, yəni Məhdəqam. Belə bir sənəd olub, belə söhbət olub, yəni tamam başqa cür olubdu, yəni. İndi onunla qarışacağı, nəm Fəzliyə birinci dəfə də eşitirəm. Pərvin adını eşitmişdin, bəli, ne? Bəli, eşitmiş, tanıyıram. Rayonlandı. Həyat yoldaşın nə demişdi Pərvinlə? Nəm, atamın üstünə hədələnib gəlmək istəyib. Hə, o da ona elə bir ki, o da onun üstünə gedib, atam da deyib ki, yəni sən onun üstünə getmə, da niyəsən, sən pis geçər. Atam Fəzliyə deyib. Bəli. Aralarında dava olub. Davam bilmirəm. Belə bir dava olmuyor, ver aramıza. Prost, yani mən belə, deyim ki, bir böyük mənəmsə, sən mənim işimə qarışma, ay oğlu, sən öz işini yürür. Bəli, bəli, belə bir söhbət olubdur. Özümüz öz işimizi aydınlaşdıraq. Səhvim eləmişəm, qoy mən düzəldim. Sən işləyən bir adamsan, nəsə olar, əlindən xata çıxar. Orada Allah'a şükür heç bir şey olub eləmədi. Nə olasıydı? İndi mən məhətdə qalmışam, bu şey haradan gəlib çıxdı ortaya? Bunun buna nə daxlı var, nə qarışacağı var? Yəni, o ayrı, bu iş ayrı. Məsələləri kökünə kimi araşdırır, çıxardır. Ay, əziz gələn iş, müraciət eləyənlər, əvvəldən hər şey olduğu kimi deyil. Onsuz da hamısı üzə çıxacaq, özünüz özünüzü pis vəziyyətə qoyacaq. Biz əvvəldən bu şeylər bizə vuruşsaydı, biz niyə gizlə edirik? Biz burada gəlmişik həqiqət öyrənməyə. Açıq deyərdim ki, bəli, belə olub, belə olub, mən bu qabaqcada danışardım. Yox, indicə soruşanda Pərvin kimdir deyirsiniz, tanımıram. Mən şoka qaldım ki, Rusiyada Pərvin adlı adam mən tanımıram. O demə də Rusiyada, o soruşdu Pərvin adında adam tanıyırsınız. Bəli. Fəzliyin məhkəməli işi var idi. Bunu mən açıq deyim. Biz evin sənədlərini o Pərvin deyilən adama verdik. Pərvin deyilən adama verdik ki, o deyirdi, mən kredit götürəcəm hansısa bankdan, köməkləyəlim. Onu hətta onun atasının üstünə də sürdük getdik, o sənəddən ötürü. Həmən sənəddən ötürü onun atasının üstünə də sürdük getdik, neçə dəfələrlə. Pərvin də neçə dəfələrlə bizim qapıya gəldi. Neçə dəfələrlə qapıya gəldi, hətta psatlarından şikayət eləmişik. Amma üstünə getmişik. Neçə uşağınız var? 4. O biriləri? 3 oğlum, 1 qızım var. Ən çox sevdiyin oğlun hansıydı? Ən çox üstünə titrədiyim bu idi. Üstündə çox titriyirdi. Bilirsiniz, mən nəyi, niyə bu sualı verdim sizə? Anam hədsiz dərəcədə böyük qardaşım İlyası çox sevirdi. Nənəm həmişə deyirdi ki, çox sevmə, Allahın acığına gedər. Hı. Çünki Allah sevəcəyiniz tək Allahdır. Üstündə çox titriyirdim, amma özünə qarşı deyə bilmirdim. Amma çox titriyirdim üstündə. Amma gedəndə gülə-gülə yola salmışdı. Bu qövləyib yola salmışdı. Səhv də oradaydı, gərək yola salmayaq. Xeyr dua verib yola salmışdı. Amma bilmirdim ki, belə olacaq. Amma çox əlləşdim. Həqiqətən çox əlləşdim, çox vuruşdum. Biz onu dedikim, amma nə rahat olma. Gələcəm, vallah gələcəm, yaxşı gələcəm. Deyirdim, bu işin axırını mən yaxşı görmürəm oğul. Nə olar, uzaqlaş ondan. İndiki görsən, deyirlər ki, o türmədə yatıb, amma demirdilər, narkotik istifadəçisi də demirdilər, nə bilim, bəzi. Dəbi siz bilmirsiniz ki, türmədə nəyə görə yatıb? Dedilər, sadəcə bizə dedilər ki, türmədə yatıb, nəyə artıq heç bilmədik, onu daha bizə demədilər. O şeylərdən xəbərimiz olmayıb, nəyə görə yatırsan. Amma türmədə yatmağı kifayət eləməli idi sizə məncə. Bir saniyə, otur. Ay yazıq anı. Əşi, güya 100 dəfə deyiblər, gəl, gəlibdim ki. Bir dəqiqə. Uşaq gəlib. Cüratil Xoşqədəm xanım, bir dəfə mən onunla danışanda gün orta idi, saat elə bil abid vaxtı mən həmişə zəng edirdim gün ortalar. Gördüm yatıb otağında, dedim oğul sən bil, bu vaxtı otaqda yatan da öyleydiniz da, siz pirliftə yeməyə gedirdiniz, hamımız kollektiv oğlanlar, kişilə də öz kollektivizdən yeməyə gedirdiniz. İndi niyə otaqda tək uzanmışsan, axı yemək vaxtınız da, yemək vaxtında yeməlsən ki, işə qaydasan. Mənə dedi ki, belədim amma sus, getdi qapını örtdü. Gəldi ki, mama, burada bəzi problemlər yaranıbdı. Mən telefonda deyə bilmirəm. İnşallah gələcəm, özüm danışacağım. Nə qədər yalvardım, demədi. Bu ayın neçəsi idi?
Bu ele bir ki itkin düşmemişten 2 ay qabağı idi. Keşke bak onda hayat yoldaşı. Dedim ki buna, dedim gel sen pul göndərək, çıx gel. Bizdən əlavə başqa bir adam da ona zəng elib deyib, gələ bilmirsən sən Fəzli, özünlə yaxın dostdur. Kaşki onda bax, kaşki onda gedir. Karantin devri idi, karantin devri idi, gedə bilmədi. Biz bəz yerlərə də müraciət edə bilsəniz, axtarışı verə bilsəniz, bilərsiniz. Biz o şəkillərlə biz onu axtarışı da verdik öz rayonumuzda, amma əlac olmadı. Axırda çox sağ olun, sizə müraciət elədik. Biz bunların hamısını gözə alıb bura gəlmişik. Bilirik ki, hər nə varsa üzə çıxacaq. Oktyabr, bir dəqiqə, Əliyar kişi, oktyabrın 19-u ailənizdə nə gündü, nə önəmli gündü? Mənim yaş günüm. Sizin yaş gününüz, hə? Keçirtdiniz mi? Xeyr. Xeyr, keçirtmədik. Keçirtmədiniz. Amma bundan sonra keçirəcəksiniz o günü. Allah qoysa xeyir xəbər olar keçirər inşallah. Xeyir xəbər olar keçirər. Mənə qəbul deyək, ölüsü də, dirisi də, ola sıxınıq olsun, salxaq olsun, oradan girsin içəri. Onu bərpa eləmək yaxşı olar, onu bərpa eləmək olar. Amma gəlsin. Ata oğlunu istəyirdi. Oğlum gəlsin, ona nə eləyiblərsə, dirisə, sağ-salamatsa gəlsin. İnşallah. İndi ölüm xəbəri də varsa da o da Allahın işidir. Onu da verin, biz onu da işimizi bilək ki, bəli, bu uşaq ölübdür, yoxdur. Onsuz da ölmüşük daha biz, ölüyə tayıq gəlib durmuşuq bu da. Biz ölmüşük gəlib bu da durmuşuq daha. Elə deyim, artıq bütün məlumatları. Çox insanlar yaxşı ümidlə, insanlar hamısı ümidlə gəlir və çoxsu da yaxşı xəbərlər alır. Ümitsiz vəziyyətdədirlər də. Belə düşünürlər ki, nəsə. İnsan nə qədər desə də, Xavər xanım, o dildir, amma ürəyində o ümitlə gəlib. Əliyar kişi, o qapı açılmayacaq sənə. O qapı, bax, indi necə bağlı da. Görürsünüz. Xoşqədəm xanım, açılmayacaq canın sağ olsun. Əgər diridirsə, gəlmək istəmirsə, efrə çıxsın, oradan desin ki, ayətlə, biz sizdən intina edirik, gəlmirik. Ölübsə ölü xəbərim bilim. Gəlmir, yenə gəlmir. Həyatın yaşasın. O uşaqların alimentinin pulunu göndərsin, gəlməsin. Bu sözlərə görə mən ölənə qədər mən gəlinimə baxacağam. Ölənə qədər. O gəlin qalmayacaq sizin yanınızda. O qalmayacaq, onun özünün öz işidir. O onun öz işidir. O gəlin sizin yanınızda qalmayacaq. Bəri başdan deyirəm. Mən elə bilirəm. Siz də burada bax dediyiniz bu son kəlmələrə görə çox peşman olacaqsınız. O mənim gəlinimdirsə, o məni qoyub heç yerə gedə bilməz. Gedərsə bayla bu da desin. Ölənə qədər o mənə yanmayacaq getməz. Niyə belə çıxır ki, siz öz oğlunuz eləmədiyini gəlindən gözləyirsiniz? Öz oğlunuz çıxıb gedib, həyatın şəxsi həyatını yaşayır. Amma bu başqa birisinin evladıdır. O gəlib öz ömrünü gündüz səhəsi eləməli deyil. Sonra belə çıxır ki, evinizə nökər gətirmişsiniz onu. Yoxsa nə iş var? Xeyr, əri yoxdursa yanında nə iş var onun sizin evinizdə? O mənim övümün artıq qızıdır. Demək nə deyil, ona demək deyil. Onu özü qərar verəcək, qoy məlumatı alsın, öyrəlsin, hər bir insanın öz qərarı olur. Bir aktiyələr var idi mi qızının həyatını büçələmək? Mən nə bilim, mən nə varım, oduna qarif miyəliyim, mən haradan bilirəm bunu.